Oğuzda evinin həyət yanı sahəsində narkotik vasitə becərən şəxs saxlanılıb. Oğuz rayon polis şöbəsinin cinayət axtarış bölməsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin kultivasiyasında şübhəli bilinən rayonun Muxas kənd sakini Sahabir Hacıbalayev saxlanılıb. Onun kənd ərazisində yaşadığı evin həyət yanı sahəsindən xüsusi aqrotexniki qaydada qulluq göstərilməklə yetişdirilən ümumi çəkisi 4 kilogram 345 gram, 4 ədəd və qurutmaq üçün həyət yanı sahədəki tikilinin çardağında saxladığı çəkisi 2 kilogram 610 gram 2 ədəd çətənə kolu aşkar edilərək götürülüb. Sahabir Hacıbalayev ifadəsində narkotik vasitəni mart ayında becərdiyini, onlara xüsusi qulluq göstərdiyini etiraf edib. Faktla bağlı Oğuz rayon polis şöbəsində araşdırma aparılır. 85-ci ildən qəbul edir. Mart-aprel aylarında belə təqrib edirəm. Əkmişəm onu, qulluğa vermişəm. İndi də polis əməkdaşları tərəfindən yaxalanmış. Tutduğum əməldən peşmanam. Heç kəsə də belə işləri məsləhət.